Ermənistanın baş naziri Nikol Paşinyan Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri Artur Vanitsyanı Xarici Kəşfiyyat Xidməti ilə əməkdaşlıqda ittiham edib. O, bu barədə keçirdiyi son mətbuat konfransında danışıb. Paşinyan bildirib ki, delimitasiya prosesini tənqid edənlər ölkədə hərbi münaqişəyə, hakimiyyət dəyişikliyinə can atırlar. Rəqiblərin növbəti addımı ölkənin dövlətçiliyinin və suverenliyinin məhvinə gətirib çıxaracaq, qeyri-legitim marionet hökumətin qurulması olacaq. Bu, onların ssenarisidir və bu, çox açıqdır. Onun sözlərinə görə, buna digər ölkələrdə yerləşən narkobaronlar, xarici kəşfiyyat xidmətlərində çalışan və onların sifarişini yerinə yetirən təsir edici agent kimi çıxış edən kriminal aləmin nümayəndələri dəstək verir. O, yayımlanan səs yazmayla məşhurdur. Bəs kim dedi ki, onlar bütün səs yazısını dərc ediblər? Əlbəttə, hamısını yox. Onların bəzilərindən hədə-qorxu aləti kimi istifadə edilib və telefon dinləmələrinin xarici xüsusi xidmət orqanları tərəfindən həyata keçirildiyinə dair əlimizdə sübutlar var. Səs yazısının digər hissələri bu adamdan ən azı təsir edici agent kimi istifadə etmək üçün saxlanılıb. Mən Artur Vanitsyandan danışıram, Paşinyan vurğulayıb.